Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. 141-ci ayədə Bəqərə surəsində Allah-u Teala çox ağır bir ifadə işlədir. Ağır ifadə, yəni təhqir yox. Yəni, həqiqətən bu söz üzücü sözdür bir adam haqqında deyilsə. Allah-u Teala buyurur ki, tilkə ümmətun qad xələt. Tilkə ümmətun. Bu bir ümmətdir. Qad xələt. Artıq çıxdı getdi. Ləhâ mə kəsəbət. Nə qazandısa özü üçün. Və ləkum mə kəsəbtum. Siz də nə qazanırsınız, özür üçün qazanırsınız. Və lə tusəlunə əmmə kânu yəmlun. Onların əməllərinə görə siz cavab deyilsiniz. Niyə görə deyirəm ağır ifadədir? Əvvəl bunun bu tərəfindən danışaq ki, Allah-u Teala bu ayədə bir qabaqdan gəlmiş deyəlik. Sual verərsən ki, əki xristiyanlar neyniyib, yəhudlər neyniyib, onlardan mənə nə var, 14 əsr bundan əvvəl nə iş olub, nə olmayıb, bu Quranın bir şərti var. Quran oxuyanda gərək ibrət götürəsən, bu günü və şamil eləyəsən. Ərəblər qız uşaqlarını öldürürdülər, nə bilim, diri-diri bastırırdılar, neynirdilər, neynəmirdilər. Bunda bizim işimiz yoxdur, bu olub 14 əsr əvvəl. Bu gündən danış. O söz var, deyir, bu günündən danış, ey xanə xərab. Bu günündən danış ilə. Bugün qız uşaqlarını öldürürlər, bəli, öldürürlər, adam var, qız uşağı istəmir, gedir, indi ərəblər kimi doğulandan sonra tutub öldürmürlər ki, hələ aparata salırlar, görürlər qızdı, oyuna məhv eləyirlər. Həmən hadisə sivil yolundan davam eləyirlər. Həmən hadisə bu yolundan gedir. Yəni, Quran bu günə cavab verir. Orada görürsən, psixoloji durumlar olur, o vaxt bu hadisə olmuşdu. Bəyax dedim də, Adəm əleyhissalamın dövründə, Habil Qabil dövründə, Nuh əleyhissalamın dövründə, İbrahim əleyhissalamın, Musa əleyhissalamın dövründə nə hadisələr baş veribsə, onlar bu gündə baş verir. Çünki yaxşı həmişə var, pis həmişə var, təəssübkeşlik həmişə var, haqqı qəbul eləməmək həmişə var, etiraf əhli olmamaq həmişə var. Dünyaya həris olmaq həmişə var, istikbar, hegemonluq həmişə var. Yaxşı tərəfində götürsən, istikbar həmişə var, xəbər almaq, elm öyrənmək, hidayət olmaq. Sadəcə olaraq insan gərək özünü düşünsün, özünü fikirləşsin, özünü toparlasın, bilsin ki, mən hansı mövqeydəyəm, mən haqqı necə qəbul eləmişəm, haqqı necə tanıyıram. Və haqqa necə əməl edirəm, haqqını əda edə bilirəm, yoxsa bilmirəm. O ki, qaldı Allah deyir, tilkə ümmətun qad xələt, sual verirsən ki, bunlar oldu, keçdi, bizə nə var? Allah özü səndən qabaq deyir, tilkə ümmətun qad xələt, bu olub keçən bir ümmətdir, artıq keçdi bu. Yaxşı keçdi, neyniyək? Ləhâ mə qəsəbət. Onlar özləri üçün qazanıblar və ləkum mə qəsəbtum. Siz də özü üçün qazanmışsınız. Yəni, bax onlara onlardan olma, ibrət götür. Onlar ötdü keçdi. Niyə görə ötdü keçdi deyirlər? Ötdü keçdinin bir yaxşı mənası da var. Bir adamın başına bir pis iş gələndə ona bir təsliyyət verərsən, yəni təsəlli verərsən, təskinlik verərsən ki, bu da keçib gedər, oldu keçdi də Allah şeytana lənət eləsin və yaxud indi bu da keçər, məşhur sözdür də bu da keçər söhbəti. Birinin nə bilim üzüyü olur, bu da keçər, nə bilim biri məşhur adam olur, başına hər cür iş gəlir, deyir bu da keçər. Bu da keçər, məlum dünya fanidir, fani sözü ərəb sözüdir, onun türkcə tərcüməsi gididir, gidi yəni gedən. Heç nə qalmır, hər şey gedir, hər şey gedəndir, hər halın keçicidir. Çünki insan zatən keçən bir varlıqdır, dünya adlı bir körpüdən keçir, o keçən bir varlıqdan nə qalasıdır ki, bir şey ki, dünya özü qalmayacaq, o da keçib gedəcək. Və daim də hərəkətdədir.
O ümmətlər də elədilər, keçdilər, getdilər. Bir bunun yaxşı tərəfi var, bir adama təsəlli verəsən ki, bu keçdi. Amma bir pis tərəfi var ki, Allah Taala burada bunun pis tərəfini deyir ki, tilkə ümmətun qad xələt. Bu bir ümmət idi də, keçdi, getdi. Özünüzdən müğayyət olun. Bizim dildə desək, loru dildə desək. Olan oldu, keçən keçdi, bugünündən müğayyət ol günə. Əlində olanı, əlində olan sərmayəni itirmə. Əlində olan sərmayə sənin ömründür, sənin vaxtındır, 3 gündür, 5 gündür, 1 gündür, 1 saatdır, kim nə bilir kimdə nə qədədir. Onu itirmə. Hər gün bu yolcuxananın yanından keçirsən, sənə bir yanan olan bir adamın rəhmətə getməyini görürsən, sən tanımadığın bir adamın. Ona yananları görürsən, ona bir canı qalanları görürsən, müxtəlif formada, müxtəlif hadisələr görürsən, hər bir şeydən ibrət al ki, bir gün sənin üçün də var bu. Bu ölümdən bir gün sənin özün üçün var. Ha, ölümdən qorxaq deyirsən, yox, qorxma. Kimdir ki, sənə qorx? Ölümə hazır ol, o gedəcəyin yerə nəsə aparmaq üçün məsuliyyətdə ol. Məsələ budur, bunu yada salır tez-tez. Peyğəmbərimiz deyir ki, hər kəs ölümünü tez-tez yada salı, o ən yaxşı insandır. Amma vay o adamın halına ki, o öləndən sonra yaxşılar, burada Allah deyir də, yəni yaxşılar onun haqqında desin ki, heyfdir. Bu da bir cür yaşadı, bir iş görmədi, getdi, bu da belə getdi. Eşi neysə bu da getdi, ağır sözdür. Bir valideyn o qədər pis valideyn ola ki, övladlar onun haqqında deyir. Bir insan hələ bir insanla ki, el bunun haqqında deyək ki, əşi deyək, bu da gəldi. Aləmi qatdı bir-birinə deyək, bu da getdi. Haqqında danışanda hətta heç Allah rəhmət eləsin deməyə dili gəlmirdi, qulağı görüldü olsun, filan kəs belə elədi. Allah yanındakilərə rəhmət eləsin, filan kəs belə elədi, bunu da deyirlər, yəni, bu formada.